2017'nin manası. Aha, Şürtler, hara Şürtler? Mənim Şürtler bir bölüye. Oradan benim indi de avtobusdan farklı bir korpus var. Maaş barakların yanında. Korpus var da? 212 Beyləqanda. 212 Beyləqanda, aha. Orada maaş barakların kabınına girdim. Kim? Maaş barakların. O kimdir? Korpus komandiri. Ha, korpus komandiri maaş barakların. Aha. O da mənə sual verdi Erməniyyətinə əməl işlisin. Hə, sən Maaş Bərxudarovun yanına getdin, korpus komandirini. Kim var idi orada onun xidmət otağında? Onun xidmət otağında, yox, qapının altında idi. 181-in kombatı, kambriki, bizimki, 3-4 dənə var idi. Mənə sual verdi, neçə nəfər işlisiniz? Dedim, 6 əskərim, 6 əskərim özüm xidmətimi aparam. Dedi, Erməniyyətinə əməl işlisin. Dedim, elə bir şey yoxdur. Ondan sonra göstəriş verdi. Dedi, aparın. Kimə göstəriş verdi? Bilmədim, belə aparın sözün dedi. Maaş Bərxudarov dedi, aparacağım dedi. İstədim mən sənəm, boynumu qatdılar, bağladılar beni. Boynumun alınmasa gözüm bağladı. Ondan sonra bilmədim, çıxartdılar, mənim bir maşınlaya qaltırdılar, otdular birimdə. Kim idi onlar elə? Bilmədim, maskallar idi. O apardım, mən mayın altında gözüm bağladı, iyun altısı gözüm açıldı, gələn günü. Hansı işkəncələri verdilər sən? Mənim işkəncə verdilər, bağlama deyə burada, toku bağlayırdılar. Sonra. Getdiyim yerdə bir bıraq var. O nədir elə? Bilmirəm, bura nə isə şampun ilə soxdular. Getdi burada bu qoluma. Burada da şampun soxdular. Soxdular. Bir də kəlbətinlə. Onun neydi? Kəlbətinlə? Kəlbətinlə dartıb qopardırdılar. Dartıb qopardılar. Sonra nə edirdilər? Kürəyimə. Aç görüm. Nəli vaxtı yana. Onu nə edirdilər? Ona nə edirdilər? Üstotu yandı, kuyen kanayrıdı, tökürdüler. Sonra duzu, arağı, üstotu töküp patikanın altına sürtüldü. Kuyen kasarı. Gözden damızdı. Ne bildin ki be kuyen kasarı? Yanında bildi, bir yeliydi. Tökürdü, tökürdü derine. Sonra yere gittiğim yere. Onu yavuk bir dakika, yandırandan sonra neyin edilir be? Duzu töküldü. O yanığın üstüne. Yanığın üstüne. Üstotu, arağı töküldü, patikanın altına sürtüldü yerime. Ve sen neler dövdün ona? Beden kemişti. Sonra getdim, belə getdiyim yerdə dırnağımın onunda, kəlbətinə çək çıxartdı. Onunda? Sonra əlin üçün duz gətirib, belə basırdı barmaqlarına. O kəlbət çəkdi, çıxartdı yerdə duz basırdı. Sədərləyin duz basırdı. Sonra topara başqa yerə verdilər. Qolluma, damağıma vermişlər buradan. Sonra harama? Sonra bu aşağıdan tokayama bağlamışdılar, baldırıma. Hamısına toplaqlayıb vırırdılar. Gedir, suyu tökürdülər bir də, su tökürdülər bir də. Elə deyilər, boynunuzu al. Onun elmə heyrə bir şey yoxdur. Aprelin biri çıxmışam, posta 28 düşmüşam. Nəyə boynunu al? Erməni işləyirsən. Necə işləyirsən? Yəni işləmək nə mənə? Valla, elə deyilər, mən də bilmirəm. Elə deyilər, elmə işləyirəm, mən heç də bilmirəm. Nəyə boynumu alam? Aydın demirəm. Məhkəmədə ifadə verənlər danışır orada. Prosesin içində olanlar. Deyirlər, əmə bax, Maaş Bərxudarov Türkiyədə olur. Məzuniyyətdə olur. Elə bir söz eləyibdi, ha, çıxardıbdı, amma mən buradan oxuya da bilərəm, bu ifadələri tarixi ilə sizə. Deməli, bunu öldürürlər orada. Axırda görürlər, ölmür bu. Məncə gəlir, Bərxudarov Maaş göndərir Orzov ki, yəni get almaturla döyüb öldürsünlər başına. Bunu almaturla başlar döyməyə. Yerə yıxılmış olur, ağzından qan gəlir. Bir də gəlir Orzov Bəkir ora ki, necədir? Bunu məhkəmədə, yəni, həbs olunmuş, həm də ona iş veriblər, 7 il. Ənvərli Turan deyir, gizir, Ənvərli Turan. Qeyd edir ki, gəldi, deməli, general-mayor Orzov Bəkir gəldi ora, dedi, Sabir Ladir ölür, ağzından qan gəlir, dedi, döyün ölsün, öldürün. Maaş Bərxudarov deyir. Maaş Bərxudarov bu sifarişi verib Aralda, bir 5-6 metr Aralda. Əbilov Rəşdən orada dayanıblar. Bura Orzov Bəkir göndər. Bu, deməli, qıraqda pərdənin arxasına durur, idarə edir prosesləri. Bunu da döyüb öldürürlər. Öldürəndən bir saat sonra bunları mənə müstəntiq kapitan Hüseynov Cihun deyir. Bir saatdan sonra... Müstəntiq danışır bu prosesləri üçün. Yox, baba indi bunu deyir, axırınızın ifadəni. Deməli, öləndən sonra saat 3-də öldürürlər bunu. Proses başlayandan 7 saat sonra öldürürlər. Saat 3-də, deməli buna tibbi yardım çağırmırlar, heç nə, qoymurlar daha doğrusu. Bunu aparlar tibbi məntəqəsi, bir saatdən sonra yarırlar, təsəvvür edirsinizmi? Yəni bunun, bu uşaq deyirdi ki, axırıca evə gələndə, ata, Bərxudarov Mais, İmamayev Eldəniz, Polkovnik Məmmədov, bunlar hamısı
xayat, düşməndirlər bunlar. Bunlar bizim orada işləmir. Bunlar düşmən tərəfə işləyirlər. Bunlar mən işdən çıxacağım ata. Biraz ara şey olsun çıxacağım işdən. Bunlar hamısı xəyanətkardır, xaindirlər bunlar. Bunlar bizim ancaq düşmənə işləyirlər bunlar. Bax burada nə görmüşdüsə Barxudov Maisdən. Bax Barxudov Maisdə onu bax belə susturur. Və hamıya orada bax mən məhkəmə prosesində gördüm ki, hamı qorxur danışmağa. Hətta orada həbs olunan gizirləri belə danışmır. Mən soruşdum bir-birinin valideyni niyə danışmır bunlar? Açıq danışdılar hər şeyi, həqiqəti. Deyir ki, o danışma olar. Danışsa bilsən mənim uşağımın başından gətirərlər. Təsəvvürsən bax belə söhbətlər var. 10 günü axşam tərəfi idi. Səhv eləmirəmsə ya günorta idi. Vurdum, zəng çatmadı. Uzun sözün qısası, Qurban müəllim, çox pulları belə açıqlamayım. Ayın 10-u günündən etibarən qardaşım qoca elektronlu bu adamlar məzuniyyətdən geri çağıraraq həbs ediblər. Siz dediniz ki, ayın 10-unda Turab bəyi saxlayıb, elə mi? Bəli, bəli. Bəzi məlumatlar aynı. Son vaxtlar yayılıb ki, güya Barxudov may ayın 6-sından Azərbaycanda olmayıb, güya yeyib malcıya. Siz dediniz və ayın 10-unda Barxudov Bakıdaydı mı? Yəni öz vəzifəsi başındaydı mı? Xidməti yerində olub. Mən Quliyev Yasin Hakimoğlu, Füzuli rayonuna belə deyək, öz həvəsimlə getdim, hərbiyə qoşuldum. Ha, burada harada yaşayırsan? Lapura Fin, Fin qəsəbəsində yaşayırsan. Füzuli rayonu Fin qəsəbəsində. Füzuli rayonu Fin qəsəbəsində. Məcburi köçkündən. Məcburi köçkündən yaşayırsan. Nə vaxt getdin hərbiyə? Mən hərbiyə getmişəm 2016-cı ildir. 2016-2017-ci ildir. Getdin hərbidə harada xidmət edərdin? 212-nin 2-ci taborunda. 212-lisən. Hə, 212-nin 2-ci taborunda. Elə ki, 5-ci taborunda kurs keçmişəm. Muhtatıcı manqa komandiri kursunu keçmişəm. Keçmişəm, xidmətimi eləmişəm. Xidmət eləmişəm, xidmətimdən belə deyək, 7 ay, 6 ay belə keçmiş. Yəni, gəldilər, götürdülər, gəldilər. Yəni, Ezamiyyət adı ilə açıq. Ezamiyyətə göndərir adı ilə. Gəldirər. Yığdırlar maşını, gətirər hərbi prokuraturaya. 037 sayılı hərbi prokuraturaya. Orada da yəni... Hərbi prokuraturadır, o yoxsa nə idi orası? Hərbi prokuraturanı böyründədir də o da. Hə, ştapolun yanındadır. Hə. Aha, 037, o da sizin korpus aitidir də. Bəli. Yeri gəlmişsən, korpus komandirin, hərbi hissə komandirin kimlər olur? Korpus komandiri Mais Bərxudarovdur. Hərbi hissə komandirimiz Neymət Məmmədov. Neymət Məmmədov. Yəni mən orada aqressiv halda ki, mənim üstümə şər atır. Fakt mən gördüm ki, bir samandan asılı qalmışam. Bunlar onsa Allah tanımır, Quran tanımır, peyğəmbər tanımır. Nə deyirsən vecdlərinə döyür. Elə nə tər gəldi döyəcəklər. Hə, elə mən dedim ki, yəni sübut eləməyəndə bel olsun. Hə, güllələməyəndə bel olsun. Çünki onda mənim mədəmə vurdular. Nəyə? Təpi ilə. Onda yüksək rütbəli zabitdir. Mayor rütbəli. Hə, adı yadındadır. Hə, vurdu. Ondan da sonra da yadımda qalmadı ki, məsələn, mən bir saatdır hə, yuxulu vəziyyətdəyəm, 5 saatdır, para saatdır, 2 sutqadır. Ben bilmirəm. Yalnız sadəcə onda ayıldım ki, mən corabıma kimi suyam. Başıma su töküblər ki, ayılsın. Ayıldın, sonra nə oldu? Ayıldım, ondan sonra əl-ayağımı bağladılar, yenə döydülər. Ha, yenə döydülər. Ancaq bir şey var ki, görünən nahiyələrə vurmurdular onlar. Məsələn, sifətə vurmurdular. O, belə şeylər. Qarın hissiyə, böyrəklərə, belə mədiyə, belə xəsarət yetirirdilər. Neçə gün sən orada işgəncə aldın? Orada mən işgəncə aldım 10 gün. 10 gün. Hərbi kursu bitirdim. 706 sayılı hərbiçinin 1-ci tabor 2-ci bölüyündə mən xidmətə başladım. Harda gedirsən o 706? Aşağı Abdurrahmanlı üstə. Yəni hansı korpusun tərkibində? 2-ci ordu korpusu. 2-ci ordu korpusu 212 sayılı hərbi korpusun. Bəli. 706 sayılı hərbiçinin 1-ci tabor 2-ci. Hərbiçə komandiri kimdir? Korpus komandiri kimdir? Korpus komandiri Mais Bərxudarovdur. Hərbi hissə komandiri Neymət Məmmədovdur. Sən yaddaşına nə səddəsən? Üzr istəyirəm, yaddaşımda problem var. Elə o hadisədən sonra mənim yaddaşımda problem yaranıb. Hə, buyur, elə hadisə ilə bağlı. 2017-ci ilin may aylarında təxmini axırlarına yaxın idi. Məni tab oradan bir rabitəsi əsgər mənə məlumat verdi ki, briqadanın zampaliti səni
hərbisiyə çağırır. Mən gəldim, bölüyə silahımı təhvil verdim, gəldim hərbisiyə. MBM-də mən ad familiyamı dedim, mən dedilər ki, get ezamların içinə. Mən gəldim ezamların içərisində, mən heç özüm də bilmirdim nəyə gəlmişəm ora, niyə gəlmişəm, nə üçün gəlmişəm bilmirdim. Təxmini bir saat yarım, iki saat keçdikdən sonra bizə bir zabit gəldi, ad familiyamızı oxuyandan sonra bizi mindirdilər Kamaz markalı maşına. Bizi gətirdilər 037 sayılı hərbisiyə, Daşburna. Orada Kamazın arxası çadırıydı, orada çadır açılanda mən orada gördüm ki, qara maskalar bizi gözləyirlər orada. Ertəsi gündən önce başladılar bizə işgəncələr verməyə. Mənim özümü şəxsən toka verdilər, əllərimi bağlayıb, gözlərimi bağlamışdılar. Ağzımı bağlamışdılar, əllərimi arxadan bağlayıb, paltarımı başıma keçirdilərək, başımdan su töküyüb, soyuq sudan. Toka verirdilər. Toku da sinəmə bağlamışdılar. Sonra məni başladılar üzümü difaradırıyıb, qoltuq altından, bu ciyərlərimin üstündən başladılar yumruqla vurmağa. Əllərində qara maskalıydı məni döyənlər. Əllərində əlcək var idi, o əlcəyin içi möhkəm quruşun idi, səhv etmirəmsə, belə bir sarı əlcək idi. Yəni vururdular bədənimə üst tərəfinə, dəri hissəsinə iz düşmürdü, ancaq daxili orqanlarımı tərpədirdi. Sonra bu qaldırdılar patoloqa, orada mənə dedilər, sadəcə onu dedilər ki, etiraf elə, mən də heç bilmirəm nəyə görə getdiyimi. Patoloqa qaldırıb nə edirdilər? Patoloqa qaldırıb üzüstə ağız belə dirirdilər patoloqa, oradan dedilər, etiraf elə, mən heç nə bilmədiyim üçün məni oradan bir də çırpırdılar yerə. Heçlərdən yerə də bizi apardılar, işgəncələrə məruz qoydular, döyürdülər, toka verirdilər. Harada? Bir padvalda da, hərbi hissələrin birində padvalda. Sən harada xidmət edirdin ki? Mən ön xəttdə, ən salih hərbi hissələrin birində, 706 salih hərbi hissədə xidmət edirdim. Füzuli ərazisində? Bəli, Füzuli ərazisində yerləşir. Hansı korpusun ərazisiydi? Bura 2-ci ordu korpusudur, Feyləqan korpusu. O korpus komandinin kimi? General-mayor Mahir Bərxudov. Bəs hərbi hissə komandirin? Onda Neymət Məmmədov idi, polkovnik Neymət Məmmədov. Hə, o işgəncə verdiniz. O 2017-ci ilin? May ayında. May ayının 8-dən iyun ayının 5-inə kimi. Bəs sən? Bəli. Sən iyun ayının 5-inə, may ayının 8-dən iyun ayının 5-inə kimi. Təxminən 1 ay. Təxminən 1 ay. Hərbi vəzifə nə idi sənin? Motatıcı manqa komandiri idi. Motatıcı manqa komandiri. Həcəl Fəli, sən necə götürdülər, nə dedilər sənə, səninlə də itham elədilər, postan, hansı işgəncələr verildi, sərbəst damı, tərəsiz. Postdan gəldilər, götürdülər, başımıza maska keçdilər, qara torba keçdilər, apardılar. Həbrət bəy. Döydülər, təhqir edirdilər, bəzən görürdün, toka vermək, bədənimizə siqaret söndürmək, kulyonkanı əridib bədənimizə döymək, hətta yüksək bir hündürlüyə qaldırıb oradan betonun üstünə buraxırdılar. Necə hündürlüyə? Təbiqlə hardan gəldi, hansı nahiyyədən gəldi vururdular. Avtomatın şompuluyla. Hündürlüyə deyəsəm, qaldırıb buraxırdılar. Bəli, qaldırırdılar iki nəfər hündür məsafəyə. Orada deyirdi ki, boyuna al, boyuna almayanda yerdə betonlu. Buraxırdı betonun üstünə, başın, beynin, haranın, içinin, çalatın dağılırdı da. Yəni məcbur edirdilər ki, sən boynuva al ki, güya mən nə qədərsə bir müəyyən bir pul qarşılığında dövlətimi satmışam və yaxud da ki, hansısa bir əsgər vermişəm deyə o tərəfə. Deyəndə də ki, bizim də indi müsəlmanıq da antiyerimiz Allahdır, müqəddəs kitabımız Qurandır. And içədiyin Qurana Allaha biri deyildi ki, bura məhcid döyür, and içmə, belə-belə şeylər.